Müdafiə Nazirliyi Ermənistan tərəfinin güya Azərbaycan ordusunun təxribat törətməsi barədə məlumatda münasibət bildirib. Nazirlikdən verilən məlumatda qeyd olunur ki, Ermənistan Müdafiə Nazirliyinin Azərbaycan ordusunun bölmələri tərəfindən güya təxribat törətməsi barədə yaydığı məlumat tamamilə yalandır və heç bir real əsası yoxdur. Yayılan məlumatı qəti surətdə təkzib edirik. Bildiririk ki, bu, qarşı tərəfin növbəti təxribat xarakterli dezinformasiyasıdır.